Modern Hospital'dan dəvətli allergolog-terapevt Gülnar Quliyeva allergik öskürəklər və astma xəstəliyinin gedişatı və onun müalicə üsullarından danışacaq. İnvaziv kardiyolog Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, söhbətimizi davam edirik və mövzumuz əslində elə bu da elə mövsümə daha çox yaraşan mövzulardan biridir. Çünki bu mövsümdə daha çox elə ön planda olur. Burada allergik rinit, allergiyalardan danışacaq və bronxial astmadan. Xüsusilə belə bir sual vardı. Ümumiyyətlə, bronxial astma müalicə olunur mu? Yoxsa insanları hər dəfə belə bezdirir, hətta ağırlaşdırır, hətta sosial, eyni zamanda psixoloji və tibbi problem səviyyəsində getdiyi yola qədər insanın həqiqətən də həyat komfortunu çökəldir. Xüsusilə belə insanlar elə bu məşhur pandemiya hal-hazırda yaşadığımız koronavirus, COVID-19-dan əziyyət çəkdikləri zaman xüsusilə ağırlaşmalarla qarşımıza çıxırlar. Studiyamızın qonağını görürsünüz ekranlarınızda. Modern Hospital'dan dəvətli allergolog terapevt Gülnar xanım Quliyevadır. Salam Gülnar xanım. Salam. Xoş gəlmisiniz. Çox sağ olun dəvətiniz üçün, xoş gördük. Biz bugün allergiyalar haqqında danışacaq, amma gəlin bir mütəxəssisin prizmasından buna yanaşaq. Allergiya dedikdə söhbət nədən gedəcək? Allergiya bizim immun sistemimizin bizim üçün ziyansız olan, yəni heç bir təhlükəsi olmayan bəzi maddələrə qarşı normadan artıq cavab reaksiyasıdır. Yəni bizim bütün orqan və toxumalarımızın özünə məxsus funksiyası var. İmmun sistemimizin də funksiyası bizim üçün zərərli olan maddələrdir. Məsələn, bu mikrob ola bilər, virus ola bilər, göbələk ola bilər. Yəni bizim üçün xəstəlik yarada biləcək, problemə çevrilə biləcək hər hansı bir maddə ilə mübarizə aparmaqdan ibarətdir. Allergiya zamanı, yəni genetik yolla ötürülür bu problem. Allergiya zamanı immun sistem fərqli çalışır. Yəni sağlam insanla immun sistemindən fərqli çalışır. Müəyyən bizim üçün dediyim kimi təhlükəsiz, zərərsiz olan maddələri düşmən kimi görür. Elə hesab edir ki, bizim üçün təhlükəlidir və ona qarşı immun sistem bir savaş açır və bu savaşın nəticəsində müxtəlif allergik xəstəliklər yaranır. Allergik xəstəliklər hal-hazırda sürətlə artmaqda olan xəstəliklərdəndir, xroniki xəstəliklərdəndir. Belə deyim, modern dünyamızın xəstəliyidir. Yəni, dünya nə qədər çox inkişaf edir, ölkələrin sosial-ekonomik düzəyi nə qədər çox artır, o qədər də allergik xəstəliklər artmağa doğru gedir. Müəyyən olunmuşdur ki, şəhərlərdə allergik xəstəliklər kəndlərə nisbətən, kənd əhalisinə nisbətən daha çox yayılıb allergik xəstəliklər, amma hal-hazırda rayonlarımızda, kəndlərimizdə şəhərləşməklə əlaqədar olaraq, yəni şəhər həyat tərzinin hökm sürməsi ilə əlaqədar olaraq bu nisbət demək olar ki, götürülüb. Yəni bütün bölgələrdə allergik xəstəliklər artmaqdadır. Tənəffüs yolu ilə bağlı olan allergiyalardan biraz bəhs edək. Tənəffüs yolu allergiyalarından danışsaq. Dediyimiz kimi, immun sistemin hər hansı bir maddəyə qarşı verdiyi cavab reaksiyasıdır. Əgər bu maddələr tənəffüs yolu ilə alınarsa, yəni bizim burnumuzdan, ağızdan tənəffüs yolu ilə alınarsa, tənəffüs yolunun sehli qişasında bu immun sistemin həmin maddələrə qarşı cavab verməsi nəticəsində bir ödəm, sehli qişada ödəm, şişkinlik əmələ gəlir və bu şişkinliyin ödəmin həm yerindən, həm də miqdarından, həcmindən asılı olaraq müxtəlif allergik şikayətlər ortaya çıxır. Ən çox gördüyümüz, hal-hazırda da mövsümə uyğun olaraq bizə ən çox müraciət olunan xəstəliklərdən allergik rinit və bronxial asma xəstəliyidir. Bunları necə differensiasiya etmək olar ki? Yəni, bu sırf allergik fonda baş verən bir qıcıq reaksiyası idi, öskürmə ola bilər. Və yaxud da ki, burada məhz elə bronxial asmadan söhbət gedir. Bunu necə? Bunu ilk növbədə xəstənin anamnezi ilə, yəni xəstəni sorğulamaqla, şikayətlərinə qulaq asmaqla biz ilk növbədə diaqnoz qoyuruq. Allergik xəstəliklər genetik xəstəliyi olduğuna görə çox vaxt ya uşağı pasiyent olaraq gətirdikdə və ya böyük insana özü müraciət elədikdə o bildirir, biz soruşuruq anamnez toplayanda, eyni zamanda da özü də bildirir ki, doktor, mənim uşağın babasında, nənəsində və yaxud da ki, atasında allergiya var, uşaq da onun kimi öskürür və yaxud da ki, uşaq da onun kimi burnu tutulur, gecə tənəffüsü pozulur. Yəni simptomları bənzədərək biz adətən gəlir.
gətirirlər. Və bir sıra anamnestik məlumatlarla və instrumental müayinə üsulları ilə biz asanlıqla diaqnoz qoyuruq. Və hər xəstəliyinin özünə xarakterik simptomları var. Allergik rinit burunun selikliyi qirşasının həmin bu hava yolu ilə gələn maddələrə cavab verməsi nəticəsində yaranan bir xəstəlikdir. Burunun selikliyi qirşası ödəmlənir və buna bağlı olaraq simptomlar ortaya çıxır. Burun tutqunluğu, burundan nəfəs almanın pozulması, burundan selik ifrazı, bu seliyin eyni vaxtda həm önünə axması, həm də geriyə doğru axaraq postnazal damcı sindromu dediyimiz bir problem yaradır. Yəni davamlı pasiyent boğazında qaşınma hissi, bəzən bunu belə izah edirlər. Doktor, boğazımda elə bir sap qalıb, tük qalıb, bu kimi simptomlar, yəni belə ifadə edirlər. Boğazda qıcıqlanma, öskürəklər, səhər tezdən duranda qripə bənzər bir hal. Xəstə deyir, bəzən müraciət edirlər ki, doktor, mən il boyu gripəm, yəni immunitetim aşağıdır, il boyu gripəm, amma biz onu müayinə elədiyimiz vaxtda görürük ki, yəni bu grip deyil, yəni il boyu grip davam etməz. Grip infeksion bir xəstəlikdir, 7-10 gün ərzində sağalır. Amma bu allergik rinitin əlamətidir. Allergik rinit bizim üçün nəyə görə önəmlidir? Həm həyat keyfiyyətini ciddi şəkildə zədələyən bir xəstəlikdir, həm bu simptomlar gün ərzində davam edir. Eyni vaxtda gecə saatlarında da davam edir. Əksər xəstələrimizdə gecə simptomlar üstünlük təşkil edir. Yəni ağızdan nəfəs alma, gecələr xoruldama, səhər tezdən durduqda dediyim kimi qripə bənzər bir hal. Gün ərzində də gecə yuxusunun normal olmamasına bağlı olaraq halsızlıq, zəiflik, günlük performansın aşağı düşməsi, xüsusən uşaqlarda biz çox görürük, valideynlər bizə deyir, doktor diqqətini toplaya bilmir, yaddaş qavrama problemləri var. Bunlar gecə yuxusunun düzgün olmamasına bağlı və belə deyək, uzun müddət bu problemdən əziyyət çəkən insanlarda hətta qan göstəricilərində də xroniki hipoksiyanın, yəni oksigen aclığının əlamətlərini biz görürük. Nə üçün bizim üçün önəmlidir? Allergik rinitik pasiyentlərimizin demək olar ki, hamısı bronxial asma üçün risk qrupudur. Yəni, burnun ucundan əgər ağciyərin aşağısına kimi biz düşünsək, bu tənəffüs borusudur, bir boru şəklində təsəvvür edirsək. Bu nəfəs yoludur, bəli, tənəffüs borusudur. Allergik rinit, bu, mən həmişə pasiyentlərimə sadə olsun deyə belə izah edirəm. Yəni, allergik rinit bu burnun başlanğıc hissəsinin xəstəliyidir. Amma aldığımız bu hava tək burunla kifayətlənmir, yəni aşağı tənəffüs yollarına da ötürülür. Ona görə də zamanla bu aşağı tənəffüs yollarda bu problemə cəlb olunur. Ona görə dediyimiz ki, mütləq allergik rinit zamanında düzgün müalicə olunmalıdır ki, bronxial asma kimi xəstəliklə fəsadlaşmasın. Allergik rinitimizin də növləri var. İl boyu davam edən allergik rinitimiz var. Hansı ki, xəstənin şikayətləri il boyu davam edir və bu adətən ev içi allergenlərə qarşı həssaslıq olan insanlarımızda olur. Ev içi allergenlər də ev tozudur, kif göbələyidir. Əgər ev içində hər hansı bir heyvan saxlanılırsa, məsəl üçün it olaraq, it pişik olaraq, yəni ev heyvanı saxlanırsa, onların tükünə qarşı olan həssaslıq nəticəsində xəstənin şikayətləri il boyu davam edir. Bir də mövsümi allergik rinit var, hansı ki, indiki dövrdə belə də zamanımızda aktualdır. Ən çox indi bu şikayətlə müraciət edirlər. Bitki tozcuqlarına qarşı yaranan allergiyadır. Yəni polinlər dediyimiz bitki tozcuqları, hansı ki mikroskopikdir, bitkilərin tozlanmasında iştirak edir. Bunlar kilometrlərlə yayılır və kimlərin ki bu bitki tozcuqlarına qarşı həssaslığı var, onlarda həmin bu sadəcə mövsüm dönəmində, yəni bitkinin tozlandığı dönəmdə şikayətlər ortaya çıxır. Gözlərdə qaşınma, sulanma, burunla nəfəs almanın çətinləşməsi, burundan su axma, boğazda qıcıqlanma, damaqda qaşıntı, eyni vaxtda da bizim qulaqdan boğaza doğru eşitmə boruları yerləşir. Eşitmə borularının içərisində də ödəmləşmə olduğuna görə bəzi xəstələrimizdə qulaqda səs, qulaqda qaşınma, boğazda qaşınma kimi şikayətlər ortaya çıxa bilir. Və bu da il boyu davam edən asma kimi mövsüm allergiyası olan insanlarda da. Ümumiyyətlə, hər hansı bir allergik xəstəliyi olan insanlar digər allergik xəstəliklər üçün risk qrupundadır. Çünki immun sistemin hansı istiqamətdə davam edəcəyini biz öncədən proqnoz verə bilmirik. Yəni, öncədən deyə bilmirik ki, bu insanda asma xəstəliyi yaranasıdır ya yox. Ona görə də belə insanların müntəzəm olaraq allergoloq nəzarətində olması və müalicə alması məsləhətdir. Bax, az öncə vurğuladığınız məqam həqiqətdir və doğrudan da insan həyatının ciddi şəkildə komfortunu pozur. Bəli. Və insanın hətta bezdirici bir effekti var. Çünki hər an baş verən bir viral infeksiya, deyək ki, bəli, qrip virusundan biz bəhs etdik, bir müddəti var, başlanğıcı var, bəli, bir yüksəliş var, kəskinləşmə, ondan sonra sönmə. Amma digər tərəfdən, bu allergik rinit xroniki olaraq davam edir. Bir çox insanlar dediyiniz kimi heç, bəli, sağalmırlar. Elə, bəli, bir dəfə mövsümü olaraq deyək ki, tozlara, ağaclardakı tozlar məsələsi. Sonra evə gəlir, evdəki hansısa bir səbəblərdən. Sonra, bəli, gedir. Və o qədər qıcıqlandırıcı faktorlara bağlı olaraq, davamlı olaraq, demiyor ki, elə hər ay
gözdə sulanma, burunda axıntı, qaşınma vesaire burunda, gözlərdə. Bu çox ciddi, sanki hiç sağalmıram deyən dediyiniz kimi insanlar çoxdur. Belə insanlara üzümüzü tutaraq onları ne deyə bilərik? Bunun müalicəsi var mı, yoxsa elə bu şəkildə mi davam etməlidir? Allergiyası, istər allergik rinit olsun, istər bronxial asma olsun. Yəni bu xroniki problemdir. Bu belə deyək, immun sistemin fərqli çalışmasıdır. Biz immun sistemi müdaxilə edib, yəni bunun tərzini dəyişdirə biləcək bir dərmanımız çox təəssüf ki, hal-hazırda mövcud deyil. Biz genə müdaxilə eləyə bilmirik. Biz xəstəliyin sadəcə simptomları ilə çalışırıq, yəni simptomları söndürürük. Belə deyək, tam da sağalmır da deyə bilmərik. Çünki hal-hazırda modern tibbimizin çox yaxşı dərmanlarımız var əlimizdə ki, hansı ki bu simptomları tam olaraq kontrol altına ala bilirik. Yəni kontrol altına almaq nə deməkdir? Yəni dərman vasitələri ilə biz elə müalicə eləyə bilərik ki, həmin insanlar, həmin allergik insan, allergik rinit, bronxial asması olan insanlar tam sağlam insan kimi yaşasın. Yəni burun tənəffüsü pozulmasın, asmaya xarakterik simptom təng nəfəsli, boğulma, xırıltı, xışıltı kimi simptomları yaşanmasın. Həm günlük iş fəaliyyəti, həm istər digər aktivitəsi, məsəl üçün fiziki hərəkəti, aktivliyi, idmanla məşğul olması tam sağlam insan kimi olsun. Biz bunu dərmanlarla etməyi bacarıq. Burada sadəcə incə nüans nədir? Xəstələrimiz bu məsələdə bir qədər belə deyək, məlumatları azdır. Sadəcə elə bilirlər ki, məsəl üçün, hər hansı bir həkimə müraciət eləsəm, mən allergik rinit bir kurs müalicə ilə, ya 10 günlük, ya bir aylıq müalicə ilə tamam sağalmalıdır. Yəni, belə bir şey yoxdur. Allergik xəstəlikləri biz allergendən qorunmaqla, yəni xəstəliyin səbəbi ola biləcək maddələrdən qorunmaqla və düzgün müalicə ilə tam nəzarət altına ala bilirik. Allergenlərdən də qorunmaq üçün ilk növbədə biz belə deyək, allergeni tanımalıyıq. Yəni bədən üçün düşmən mövqeyində, bəli, yəni bədən üçün düşmən mövqeyində hansı maddə dayanır, biz onu birinci aşkarlamalıyıq. Bunun üçün də çox belə deyək, həssas metodumuz var, dəri testimiz var, ekranlarda görünən həmin bu testdir. Yaxından göstərək, orada nəyi görürük biz? Burada baxın, biz allergenləri damlalar şəklində, ekstraktlar şəklində qol üzərinə damladırıq və çox zərif dəri testinə xas olan prik iynələrimiz var bizim. Yəni dəlmirik, sadəcə epidermisin üst qatına yüngülcə toxunuruq. Monitoru göstərək. Bir 15-20 dəqiqə ərzində həmin qoyduğumuz allergenlərin hansına qarşı immun sistemin bir savaşı varsa, bir reaksiyası varsa, həmin yerdə ödəmləşmə, qızarma, qabarıqlıq görürük. Və beləliklə biz göz önündə təyin edirik ki, bir insanın hansı maddəyə qarşı allergiyası var. Düzdür, tənəffüs yolu allergiyalarından qidaların bağımlılığı çox azdır. Yəni, xüsusən də böyük insanlarda biz bu bağımlılıq demək olar ki, görmürük. Bu əsas tənəffüs yolu allergenlərinə bağlıdır. Yəni, bunu da göz önündə təyin edirik və ondan qorunma üsullarını xəstəmizə izah edirik. Və bu qorunma üsulları bəzən xəstələrimiz desə də ki, doktor bezdirir bizi, biz yoruluruq, nə qədər bunlara əməl eləyək, amma bununla barışmaq lazım. Mən həmişə deyirəm, xəstə ilk növbədə öz xəstəliyini tanımalıdır, xəstəliyi haqqında maariflənməlidir və onunla yaşamağı bacarmalıdır. Necə ki, şəkərli diabet xəstələrimiz öz dərmanlarını qəbul edirlər və normal həyat tərzi yaşayırlar, eləcə də allergiyalı insanlarımız. Allergendən qorunmaqla və dərman müalicəsi almaqla, müntəzəm allergoloq nəzarətində olmaqla xəstəliyi nəzarət altına almalıdırlar. Belə deyək, bronxial asmada, allergik rinitdə deyirik biz, qida ilə bağımlılığı çox azdır. Amma bizim bütün allergik insanlarımız üçün, demək olar ki, mənim qəbul etdiyim bütün pasientlərim üçün verdiyim tövsiyələr var. Yəni, bunlar elmi olaraq da sübut olunmuş bir şeylərdir ki, tərkibində qatqı maddəsi olan qidalar, paketlənmiş qidalar, qatqı maddələri nədir? Qidaların istifadəyə yararlılıq müddətini artıran maddələrdir, müxtəlif dadlandırıcıdır, qoxuları gözəl olsun deyənə market qidaları, paketlənmiş qidalardan çalışmaq lazımdır ki, uzaq dursun. Xüsusilə də uşaq yaş qrupunda olan pasientlərimiz. Yəni, bunların hamısının allergi üzərində çox mənfi təsiri vardır. Yəni, orqanik qidaları üstünlük vermək lazımdır. Bəli, sağlam həyat tərzinə diqqət etmək lazımdır. Müxtəlif çipsilər, soslar, müxtəlif təbii şirə adı altında satılan müxtəlif şirələr mi olsun, market şirniyyatları mı olsun, bunlardan çalışmaq lazımdır. Xüsusən də uşaqlarımızı qorumaq lazımdır. Çünki qatqın maddələrinin hətta qəbulunu dayandırdıqdan sonra elmi yolundan sübut olunub ki, bir ay ərzində onların bədəndə və allergi üzərində etkisi var. Ona görə də sağlam həyat tərzindən nəzarət etmək və allergendən qorunmaq və allergeni də dediyim kimi dəri testi ilə 15 dəqiqə ərzində təyin edirik və allergenin növündən asılı olaraq müxtəlif qorunma tədbirlərimiz var bizim. Əgər ev tozudursa,
Eftozundan qorunma tədbirlərimiz var bizim. Eftozu mikroskopik genelerdir, böcəklərdir, hansı ki gözlə görünmür. Yorğan döşəyin yununda, tükündə, xalçada, xalıda, pərdədə sürətlə artıb çoxalırlar. Ona görə də belə deyək, allergik riniti bronxial asması olan insanların mütləq şəkildə ev içi müəyyən şərtlərə, tələblərə cavab verməlidir. Yəni yorğan döşək mütləq şəkildə sintetik məhsullarla, sintifonla əvəz olunmalıdır. Pərdələri yüngül pərdələr olmalıdır. Ayda bir dəfə mütləq yuyulmalıdır. Pastel dəstləri mütləq şəkildə 60 dərəcənin üzərində yuyulmalıdır ki, eftozu genələrindən təmizlənsin. Xalça palaz çıxmalıdır. Yataq otağına xüsusən diqqət verməliyik. Nəyə görə? Çünki xəstənin kəsintisiz olaraq qaldığı bir ən çox zaman keçirdiyi, kəsintisiz olaraq qaldığı yer yataq otağıdır. Xüsusən də uşaqlarımızda 9 saat, 10 saat yuxuda olurlar. Və həmin allergenlə kontakt müddəti çox olduğuna görə gecə simptomları və səhər tezdən yuxudan durduqda simptomlar çox olur. Ona görə mütləq xalça-palaz çıxmalıdır. Yəni maksimal şəkildə çalışmaq lazımdır ki, yataq otağında əşya sayı az olsun. Nə qədər çox əşya varsa, o qədər də eftozu genələri həmin yerdə artıq çoxalır. Söhbətimizi davam edəcək, doktor. Amma sujetimiz var. Gəlin öncə sujetimizi izləyək, sonra mövzumuza geri dönək. Bəli, söhbətimiz davam edir və studiyamızın qonağı Modern Hospital'dan dəvətli allergolog, terapevt Gülnar xanım Quliyevadır. Biz bugün allergik xəstəliklərdən danışırdıq, allergik rinitdən danışdıq, bronxial asmadan, nəfəs yolu allergiyalarından ona səbəb olan hansı allergenlər var, onlardan bəhs etdik və ev şəraitində nələrə önəm vermək lazımdır, evdə o maksimum allergenlərdən necə uzaq durmaq olar. Bu haqda da bəzi fikirləri məsələ Gülnar xanım söylədi, amma gəlin, bir də bronxial asmadan danışaq. Çünki asmatik insanlar, yəni belə adlandırırlar onları, bronxial asmadan əziyyət çəkən pasiyentləri nəzərdə tuturam. Bunlar da çox böyük bir kontingentdə əhatə edirlər. Yəqin ki, onlar da bu dəqiqə gözləyirlər ki, nəhayət bunun müalicəsi ilə bağlı bəzi fikirlər söyləyək. Bəli. Asma xəstəliyi tənəffüs yollarının xroniki problemidir. Xroniki allergik iltihab gedir tənəffüs yollarında. Və bu xroniki problemi biz müalicə etmək üçün uzun müddətli dərmana ehtiyacımız var. Və uzun müddətli dərmana ehtiyacımız olduğuna görə biz elə dərman istifadə etməliyik ki, xəstəyə faydası ziyanından çox olsun. Yəni, yan təsirləri çox olsun. Əgər bir xəstəmiz uzun müddət davam edirsə bu dərmanı, biz elə yolla onu verməliyik ki, digər orqan və toxumalara zədə verməyək. Bunu da uzun illər ərzində təcrübələr aparıblar və sübut ediblər ki, ən effektli dərmanlar inhalər yolla alınan dərmanlardır. Yəni, nəfəs yolu ilə alınan dərmanlar. Həmin bu dərmanları ya toz şəklində kapsulun içinə yerləşdiriblər, ya da balonlarda, qaz halında yerləşdiriblər ki, pasientimiz nəfəs yollarını aldıqda ən qısa müddətdə və ən effektli dozada birbaşa tənəffüs yollarının üzərinə düşərək nəfəs yollarını müalicə edir. Yəni, bütün dünyada asmanın müalicəsi sadəcə və sadəcə nəfəs yolundan alınan dərmanlarla aparılır. Bu dərmanlarımızda iki qrupa bölünür. Biri nəfəs yollarındakı iltihabı nəzarət altına alan dərmanlar, hansı ki, bunların içərisində həm bronxu davamlı açıq saxlayan və bronxun içində müalicə edən steroid tərkibli dərmanlar var. Və bir qrup dərmanlar da sadəcə xəstənin şikayətinin olduğu dönəmdə. Məsələn, biz bilirik ki, bronxial asmalı xəstələrimizdə yanaşı olaraq tənəffüs yollarının artmış həssaslığı var. Nə deməkdir? Müxtəlif parfümlərin, spreylərin təsiri altında, məsələn, siqaret tütsünün təsiri altında və yaxud da ki, istidən soyuğa, soyuqdan istiyə keçdikdə kəskin temperatur fərqi nəfəs yollarını qıcıqlandırır. Əgər qoruyucu dərmanlarımızı qəbul edə-edə xəstənin hər hansı bir şikayəti olsa, bu dediklərimlə kontakt olduğu zaman, o zaman simptomatik dərmanlar, yəni bronx açıcı dərmanlardan istifadə edir. Belə deyək, çox vaxt pasientlərimizin qorxusu nədən olur? Həmin o dərmanın içərisindəki steroid tərkibli dərmanlardan ehtiyat edirlər.
Bunu bildirmek istedim ki, yani insanlarımızın da məlumatı olsun ki, nəfəs yollarındakı allergiyanı söndürəcək, sakitləşdirəcək, bu prosesi, iltihabı tormozlayacak en güzel derman steroiddir. O, yani hormonal maddelerdir. Ama bu hormonal maddeleri biz nəfəs yoluyla verdik de, diğer organ ve toxumalarımıza heç bir ziyanı yoxdur. Əksinə bu dermanları biz əzələ daxili və yaxud tablet şəklində çox vaxt xəstələrimiz öz başına, yani heç bir təyinat olmadan, həkim tərəfindən təyinat olmadan öz başına qəbul etdiklərinə görə çox sayılı yani fəsadlarını görürük. Hansı ki şəkərli diabetdir, təzyiq xəstəliyidir, dəri turqorunun pozulmasıdır, mədə bağırsaq xoralarıdır, sümük əriməsidir və spontan sınıqlar yaranır buna görə. Yani bir sıra ciddi yan təsirləri olan dərmanlardır. Amma bildirmək istəyirəm ki, bunu biz nəfəs yoluyla aldıqda asmanı tam nəzarət altına alırıq. Xəstəmiz tam sağlam insan kimi yaşayır və yan təsirləri də əgər terapevtik həkim tərəfindən təyin olunan dozadadsa, heç bir yan təsirini biz bunun görmürük. Bu dermanlarla yüngül bronxial asmalı xəstələrimiz 6 aydan bir allergoloq nəzarətində olmalıdır. Orta və ağır xəstələrimiz isə, ağırlıq dərəcəsi olan asmalarımız isə 1 ay və yaxud 3 aydan bir həkim kontrolunda mütləq olmalıdırlar. Və xəstəliyi nələr kəskinləşdirir? Xəstə bu haqda məlumatlı olub və özünü qorumalıdır. Asma xəstəliyini də nələr kəskinləşdirir? İlk növbədə dediyimiz ki, nəfəs yolundan alınan qıcıqlandırıcılar. Məsələn, pasientlərimiz çox vaxt deyir, doktor, ev tozsoran adın və yaxud evdə təmizlik işi gördüm və yaxud da ki, müxtəlif təmizləyici vasitələrdən istifadə elədim, öskürək tutdu, yaxud nəfəs darlığı yarandı. Bu tər şeylərdən ya uzaq durmaq, ya məcburdularsa etməyə mütləq şəkildə qoruyucu maskalardan istifadə olunması, qapı pəncərənin açılması, evi havalandırılması. Məsəl üçün, peşəsi ilə bağlıdırsa, əgər bir sıra peşələr var ki, mütəmadi olaraq pasiyent nəfəs yolu ilə qıcıqlandırıcılar alır. Məsəl üçün, gözəllik salonunda işləyən insanlarımız var, müxtəlif spreylərin təsiri altındadırlar və yaxud da ki, yeyinti sənayesində işləyənlər, məsəl üçün çörək bişirmədə falan işləyənlər davamlı nəfəs yolu ilə onu alınır. Yəni bir şey qida sənayesində, özür istəyirəm. Yəni bu kimi, yəni peşəsinin də xəstənin özünün peşəsini də biz davamlı sorğuluyuruq, çünki peşənin də xəstəliyi üzərində təsiri vardır. Bunlardan qorunmaq, artıq çəkiyə nəzarət etmək mütləq şəkildə, nə qədər artıq çəki varsa, ağciyərin həyat tutumu azalır, xəstəlik o qədər də ağır gedir. Qatqı maddəli qidalardan qorunmaq, sinir sisteminin sakitliyinə nəzarət etmək, nə qədər gərginlik, təşviş, panika, həyəcan, stres varsa, o qədər də asma xəstəliyinin ataklar halında daha tez-tez boğulma tutmaları. Eyni vaxtda da son dönəmdə də sübut olunub, asma xəstəliyi ilə D vitamini arasındakı əlaqə sübut olunub, müəyyən olunub ki, allergik insanlarda, xüsusilə asmalı insanlarda D vitamini yetməzliyi daha çox görülür və kimdə ki D vitamini yetməzliyi var, onlarda asma tutmaları daha tez-tez görülür və müalicə istədiyimiz effekti almırıq. D vitamini yetməzliyi varsa onu bərpa etmək, yəni sağlam həyat tərzi və asmanı tətikləyəcək yuxarı tənəffüs yollarının iltihabı varmı, sinusiti varmı, allergik riniti varmı, mütləq şəkildə də onları nəzarət altına almaq lazımdır. Spreylər və aerozollar haqqında siz vurğulamışdınız ki, bax, bunlar da istifadə olunur. Bax, onlar da iki qrupa bölünür. Mən buradan birinci ön başdan tövsiyə etmirəm. Öz başına kimsə geçsin, aerozollardan alıb istifadə etsin. Çünki aerozolların iki növü var. İki növü var. Bir simptomatik növü var, hansı ki, müalicə eləmir. Sadəcə bronxu açır və xəstə rahatlayır. Çox təəssüf ki, xəstələrimizin etdiyi ən böyük yanlış da budur. Yəni, sırf simptomatik spreylərdən istifadə edirlər. Bronxları müalicə edən spreylərdən yox, simptomatik spreylərdən istifadə edirlər. Hansı ki, sadəcə spazmı götürür, başqa heç bir müalicəvi əhəmiyyəti yoxdur. Və onun təsiri keçdikdən sonra bu 3 saat ola bilər, 1 gün ola bilər, 1 həftə ola bilər, təkrardan xəstə yenə boğulma tutması yaşayır. Yəni ona görə də öz başına və yaxud da ki, həkim məsləhəti olmadan qətiyyən dərman qəbulu tövsiyə etmirik biz. Belə. Mütləq vaxtına müraciət etmək lazımdır. Nəfəs darlığı, ümumiyyətlə bu söhbət elə ən aktual vaxtında səslənir, mən düşünürəm. Tək nəfəs darlığı deyil, bunu da qeyd edelim ki, asmanın növləri var. Bizim öskürək variant asma dediyimiz bir xəstəliyimiz var. Yəni, asmanın, klassik asmanın simptomları boğulma tutması, xırıltı, xışıltı, təng nəfəslik kimi simptomlarla özünü göstərir. Biz ona anamnezlə, xəstənin ciyərlərinə qulaq asmaqla, hansı ki fit səsi eşidirik, bəzən ağır xəstələrimizdə distansiyon, yəni məsafədən biz o fit səsini eşidirik. Və bəzən də asmanın bir növü var, öskürək variant asma, xəstə sadəcə öskürür. Yəni uzun müddət antibiotik müalicəsi alır, müxtəlif bitkisəl çaylar, bəlğəm gətiricilər istifadə edir, amma xəstənin diaqnozu asma xəstəliyidir. Biz onun müxtəlif instrumental müayinə üsullarına, spirometriya dediyimiz tənəffüs testi, bronxun spazmını göstərən testdən istifadə edərək, anamnestik məlumat toplayaraq və asma əleyhinə dərmanlarla da çox gözəl nəticə aldığımız bir asma xəstəliyidir. Yəni, öskürək variant asma.
Yəni respirator xəstəliklərin hər biri kimdə varsa hal-hazırda bu pandemiya dövründə koronavirusa qarşı müqaviməti minimum səviyyədə olur və hətta ağırlaşma riski çox yüksək səviyyədə olur. Onu hər xəstəmiz üçün deməzdik ki, kimlər ki uzun müddət ağızdan və yaxud da iynə şəklində steroid dərmanlar və hormonal dərmanlar qəbul edir, onlarda ağırlaşmaları çox görürük. Çox görürük. Yüngül və orta asmalarımız əgər düzənli şəkildə dərmanlarını qəbul edirsə və bu virus əleyhinə qorunma tədbirlərinə əməl edirlərsə, tam arxayın ola bilərlər. Yəni. Hər halda biz dəvət edirik ki, bütün bronxial asma ilə bağlı, allergik rinit ilə bağlı, ümumiyyətlə bilirsiniz, xroniki xəstəliklərdir. Bunlar bir anda hansısa bir dərman vasitəsilə keçib getmir artıq bu vurulandı. Xüsusən də xroniki öskürəklər. Bəli. Ona görə müraciət etmək lazımdır. Kimlərdə ki gecə öskürəkləri var, səhər tezdən duranda öskürək tutmaları varsa, qripə bənzər hal varsa, müxtəlif qıcıqlandırıcıların təsiri altında spreylərin, parfümün və yaxud qapalı yerə girdikdə, metroya, avtobusa mindikdə bəlamız ondan ibarətdir ki, mən bunu səslən həqiqətən də üzlərək söyləyirəm. Bəli. Problemimiz, dərdimiz ondan ibarətdir ki, bu səpkidə xəstələr adətən nə zaman müraciət edirlər? Yəqin çox yaxşı bilirsiniz ki, çox saylı müalicələr alır. Pneumoniya, pneumonit və koax dediyimiz xroniki obstruktiv ağciyər xəstəliyinə gəlir, çatır. Artıq bu insan boğulur, nəfəs ala bilmir. Və yaxud da ixtisaslı müalicə almayanda, ya özünü müalicə eləyəndə, ya da ixtisaslı həkim tərəfindən doğru dürüst müalicə yazılmayanda. Yəni çox saylı antibiotiklər. Özəlliklə bu insanda yanaşı xəstəliklər varsa, yaşlıdırsa, kilo artıq çəkilisi varsa, o zaman da belə. Buna görə də bu insanlar bax diqqətli olmalıdırlar. Gecə öskürəkləri olan, müxtəlif qıcıqlandırıcıların təsiri altında öskürəyi artan, ürəkdən güləndə, xüsusən də uşaqlarda ağladıqda, qaçdıqda yorulma varsa, öskürək tutması varsa, məsələn, qripal infeksiya keçirdikdə, gec sağalırsa və yaxud da sağlam insanlara nəzərən ağır keçirirsə, bunlar allergiyanın əlamətləridir, tənəffüs yolu allergiyasının əlamətləridir. Təşəkkür edirəm sizə, doktor. Minnətdaram dəvətimizi qəbul edib, iştirak etdiyiniz üçün. Çox sağ olun, mən minnətdaram dəvətiniz üçün, çox sağ olun. Və bir daha xatırladıram ki, studiyamızın qonağı Modern Hospitaldan dəvətli allergolog-terapevt Gülnar xanım Quliyeva idi. Biz bugün allergiyalardan danışdıq, sonra mövsümə bağlı allergiyalardan, nəfəs yolunda allergik reaksiyalardan bəhs etdik. Hətta allergenlərin bir qismindən də bəhs etdik ki, hansı allergenlər var, nələrə bağlıdır, bronxial asma ilə bağlı bəzi fikirləri diqqətinizə çatdırmış olduq. Əlbəttə, bunların hər birini uzun bir zaman ərzində müzakirə etmək olar, çünki hər biri ayrıca bir problemdir və böyük bir kontingentə əhatə edir. Əfsuslar olsun ki, o qədər zamanımız yoxdur. Bizə düşən isə sadəcə odur ki, vaxtında müraciət edin. Doktor, çox gözəl vurğuladınız ki, bronxial asma xəstələrində D vitamini əksikliyi olduğu zaman belə bir problem yarana bilər. Bu D vitamindir. Depavit-D3 sizə hədiyyə olunur və hər kəsə bir daha buradan vurğulayıram ki, D vitamininin önəmlərinin biri də indi elə həkim tərəfindən söylənildi.